Həqiqətən də son günlərdə anti-qərb, anti-Amerika isterikası çox güclənib Azərbaycan mətbuatında, yandaş mediasında və bu bir neçə səbəblə bağlıdır. Bir səbəb ondan ibarətdir ki, son vaxtlar dünyadan da Azərbaycana təzyiqlər artıb. Biraz əvvəl danışdıq ki, həm Qubad İbadoğlunun həbsi Azərbaycana qarşı təzyiqləri artırıb, həm də uzun müddət davam etmiş Laçın yolu ilə bağlı mübahisələrə görə də Azərbaycana bir sıra beynəlxalq təzyiqlər olmuşdu. Bu səbəblərdən, həmçinin son hərbi əməliyyatlara bir sıra qərb ölkələrinin verdiyi reaksiyalarda Azərbaycan hakimiyyətində müəyyən bir cavab reaksiyası doğurmuşdu və sanki həmin bu açıqlamalarla, anti-qərb, anti-Amerika yazıları ilə mesaj verirlər ki, üzərimizə çox gəlməyin, biz daha da Rusiya pərəst olarıq, biz özümüz də sizdən daha da aralanarıq, bütün körpüləri yandırarıq, bizim üzərimizə gəlməyin, biz özümüzü, öz sistemimizi müdafiə edəcəyik. Yəni, Belaruslaşa biləcəyimizlə bağlı sanki mesaj verilirdi ki, bizdən daha artığını tələb etməyin. O təzyiqlərə Azərbaycan hakimiyyətinin verdiyi reaksiya idi. Bir faktor budur. İkinci faktor Azərbaycanla Rusiya arasındakı dialoqdur. Axı, biraz əvvəl vurguladıq ki, heç şübhəsiz ki, bu sonuncu Qarabağda baş verənlər, əslində bunu Azərbaycan hakimiyyəti özü də etiraf edir, Rusiya ilə birlikdə idarə olunur və razılaşdırılıb həyata keçirilir. Buna heç bir şübhə yoxdur. Rusiya müqavimət göstərmədi Qarabağda baş verənlərə. Və Rusiyanın Azərbaycan hakimiyyətinə bu kart-blanş verməsinin bir səbəbi də budur ki, Azərbaycan hakimiyyətini bütövlükdə Qərbə qarşı özünün müttəfiqi sayır. Yəni, Azərbaycan hakimiyyətinin o anti-Qərb ritorikası həm də Rusiyaya verilən sanki bir obrazı desək rüşvətdir. Yəni, bununla Rusiyanı əmin edirlər ki, biz sizin yanınızdayıq, biz bütövlükdə o qlobal Qərbə qarşı, kollektiv Qərbə qarşı sizinlə eyni cəbhədəyik. Görürsünüz, bizə də mane olurlar. Biz onlarla öz çapımızda mübarizə aparırıq. Öz imkanlarımız daxilində mübarizə aparırıq və ona görə bizi ayaqda saxlamaq lazımdır. Bizə dəstək olmaq lazımdır. Sanki bax belə mesaj verir Azərbaycan hakimiyyəti Rusiya rəhbərliyinə ki, biz axı ideoloji müttəfiqlərik. Axı biz hər ikimiz eyni dərəcədə xalqların seçdiyi liderlərə nifrət eləyirik. O küçədən meydandan gələn siyasətçilər adlandırırıq xalqların seçdiyi siyasətçiləri və ona görə də biz bir düşərgədəyik. Görürsünüz, biz də sizin kimi anti-qərbik. Bunun mesajıdır. Bu Rusiya edilən bir jestdir. Və nəhayət Azərbaycan hakimiyyəti səmimi şəkildə demokratiyanı və demokratik qərbi regiona buraxmaqda maraqlı deyil. İstəmir regiona nə demokratiya gəlsin, nə qərb gəlsin. Fikir verin, son vaxtlara qədər təzədən bərpa eləmişdilər ki, altılıq formatı olacaq. Yəni Cənubi Qafqazın 3 respublikası, üstəlik Türkiyə, Rusiya və İran birlikdə biz problemlərimizi həll eləyəcəyik. Baxın, İranla nə qədər arada problem var, amma hətta İranı da qəbul etməyə hazırdırlar. Çünki o demokratiya filan tələb eləmir. Amma tək ki, qərb bura gəlməsin. Yəni, Azərbaycan hakimiyyətinin hər zaman əsas prioriteti qərbi, qərb dəyərlərini regiona buraxmamaqdır. Demokratikləşmənin qabağına sədd çəkməkdir. Və ona görə də üçüncü məqsəd də Azərbaycanda anti-qərb təbliğatı aparmaqla insanları həmin o qərbdən, qərb dəyərlərindən uzaqlaşdırmaq, sanki onların boynuna qoymaq ki, güya bütün deməli qərb Azərbaycana düşməndir, onların hamısı ermənipərəstdir. Ona görə də acıqlanırlar biz deyəndə ki, yaxşı, həmin bu Azərbaycanın ərazi bütövlüyünü Ermənistanın tanımasını məhz qərb qəbul etdirib Paşinyana. Məhz həmin o qərbpərəst Paşinyan qəbul edib Azərbaycanın ərazi bütövlüyünü. Birdən əgər Rusiya başarılı olsaydı və əgər Ermənistanda Paşinyanı devirib həmin o Köçəryandan, Sarkisyandan birini, həmin o Ruben Vardanyanı, o qəbildə birini Ermənistanda hakimiyyətə gətirsəydi, indi necə olardı bizim durumumuz? Yeni bir savaş başlamazdı mı? Bir yeni savaşta artıq Rusiya olan qalan resurslarıyla Ermənistana kömək etməzdi mi? O cümlədən başqa bölgədəki dövlətlər, məsələn İran açıq deyir ki, Zəngəzur onun üçün qırmızı xəttidir, hətta hərbi gücdən istifadə edə bilər. Əgər Ermənistanda həmin o ruspərəst bir iqtidar olsaydı, biz yeni bir savaşa getməyəcəkdik mi? Deməli, əslində Azərbaycan xalqına o xoxan kimi təqdim olunan, cin şeytan kimi təqdim olunan, bütün pisliklərin səbəbkarı kimi təqdim olunan qərb
Əslində hələ bu demokratiya, insan haqları, azadlıqlar məsələsini qoyaq bir kənara. Hansı ki onlar insani dəyərlərdir. Niyə kənara qoyaq? Amma tutaq ki, qoyaq kənara. Kimlərsə hələ də bunu dərk eləmir. Bizim milli maraqlarımız baxımından Azərbaycanın ərazi bütövlüyü 86.6 min kvadrat kilometr ərazini biz tanıyırıq. Sözünü Paşinyana onlar dedizdirdilər. Bu barədə Lavrov özü açıq danışdı ki, 9 noyabrda belə söhbət yox idi. Və bunu çox açıq son günlərdə dedilər ki, Paşinyanın məhz Azərbaycanın ərazi bütövlüyünü tanıması bizə bir çıxış yolu qoymadı. Bizim başqa çarəmiz qalmadı. Putin özü dedi ki, daha biz neyiniyək? Paşinyan özü tanıyıb Azərbaycanın ərazi bütövlüyü. Biz bundan sonra nə danışa bilərik, nə deyə bilərik? Yəni, Paşinyana çox hiddətlidirlər. Sizin hamınızın, ümid edirəm, hamının xəbəri oldu. Medvedyevin, daha əvvəlki prezident, indi Təhlükəsizlik Şurasının sədr müavini, Dmitri Medvedyevin yazdığı yazı Paşinyanla bağlı öz ərazisini deyir, tanıdı başqa ölkənin ərazisi kimi. Yəni, o hesab edir ki, Qarabağ Ermənistanın ərazisiymiş və Paşinyanın suçudur, günahıdır ki, onu Azərbaycan ərazisi kimi tanıyıb və ona görə də onun taleyi yaxşı olmayacaq, hədələyir onu. Yəni, bütün bunlara baxmayaraq Azərbaycan hakimiyyəti öz korporativ maraqlarına görə Azərbaycanın ərazi bütövlüyünü düşmən tərəfə təsdiq elətdirmiş həmin o kollektiv qərbi Azərbaycana hər cür bəlaların köşü kimi təqdim edir. Niyə görə? Azərbaycanlılar o ümumbəşəri dəyərlərin dalıca getməsinlər. Azərbaycanın o Avro-Atlantika inteqrasiyasına dəstək olmasınlar. Onların beyninə təlqin olunsun ki, yox, bizim özümüzün milli demokratiyamız var. Nəymiş o milli demokratiya? Ailə hakimiyyəti bizim milli demokratiyamız imiş. Sınırsız, sərhədsiz, tək adam hakimiyyəti bizim milli demokratiyamız imiş. Azərbaycanlılara bunu təlqin eləmək istəyirlər. Və çox təəssüf ki, bəzi təbəqələrdə bu alınır. Təəssüf ki, hələ də Azərbaycan xalqının əhəmiyyətli bir hissəsi fərqində deyil ki, bizim yaşadığımız problemlərin əsas kökündə hüquq və azadlıqların olmaması durur. Bəli, şikayətlənirsən ki, iş yoxdur, aclıqdır, yoxsulluqdur, yüz minlərlə, milyonlarla insan ölkəni tərk eləyir, uşağını böyüdə bilmirsən, ailələr dağılır, demoqrafik fəlakətdir, hamısını deyirsən. Amma fərqində deyilsən ki, bunların hamısının kökündə həmin o hüquqsuzluq durur, həmin o korrupsiya durur, həmin Azərbaycandakı dövlət institutlarının dağıdılması durur və bu günləri o kollektiv qərbin təbliğ elədiyi nədir? Nəyə görə, məsələn, başqa demokratik ölkələrdə olan o parlamentarizm, o azad mətbuat bizdə olmasın? Nəyə görə xalqlar özü hökumətlərini, parlamentlərini seçməsinlər? Görürsünüzmü, onların heç birində daimi hakimiyyət yoxdur. Onlar heç özləri daimi hakimiyyət istəmirlər. Onlar istəmirlər ki, Azərbaycanda da lap onların dostu olan, onların yüksək qiymətləndirdiyi hansısa bir siyasi qüvvə daimi hakimiyyətdə olsun. Bunu ümumbəşəri dəyərlər qəbulləmir. Yəni, onunla yekunlaşdırmaq istəyirəm bu fikrimi ki, Azərbaycan hakimiyyətinin qərbə qarşı, ABŞ-a qarşı başlatdığı bu kampaniyanın bir məqsədi də fürsətdən istifadə edib, bu konflikt situasiyadan istifadə edib, Azərbaycanlıları ümumiyyətlə anti-qərb ovqata kökləməkdir. Və mən ümid edirəm ki, xalqımız kifayət qədər yetkindir və başa düşür ki, onun problemlərinin ən əsas köklü səbəbi hüquqsuzluqdur. Və ona görə də kim hüquqdan yanadırsa, o Azərbaycan xalqından yanadır. Kim azadlıqlardan yanadırsa, o Azərbaycan xalqından yanadır. Və Azərbaycan xalqı hüququndan, azadlığından, ədalət sevgisindən heç zaman vaz keçməməlidir.